Müdafiə Nazirinin təsdiq etdiyi illik hazırlıq planına əsasən, avqustun 7-sində Azərbaycan ordusunda gənc əsgərlərin andiçmə mərasimləri keçiriləcək. Andiçmə mərasimləri quru qoşunları, hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri, raket və artilleriya qoşunları eləcə də digər təminat hərbi hissələrində rituala uyğun olaraq təşkil ediləcək. Gənc əsgərlər təntənəli surətdə hərbi andı qəbul edərək vətənə sadiq olacaqlarına söz verəcəklər. Son günlər ölkədə COVID-19 virusuna yoluxma sayında artımın müşahidə edildiyi nəzərə alınaraq, hərbi qulluqçuların sağlamlığının qorunub saxlanılması məqsədilə andiçmə mərasimlərində hərbi hissələrə giriş-çıxış mədəni kütləvi tədbirlərin keçirilməsi, Azərbaycan ordusunda xidmət edən hərbi qulluqçuların valideynləri və yaxınları ilə görüşləri məhdudlaşdırılıb. Bütün bunları nəzərə alaraq, hərbi qulluqçuların valideynləri və yaxınlarının andiçmə mərasiminə qatılmamalarını, vətəndaşlarımızı ordumuzda tətbiq olunan tibbi təminat tədbirlərini anlayışla qarşılamalarını xahiş edirik. İctimaiyyətə əlavə məlumat veriləcək.